Ama avluyu bizim insanlarımız simişka çıt diye çıtlıyor böyle baka baka gelirler. İtinasızlık. Mesela Menan Türkan'ın da yanındaydı. Gazi Küçön onun dostu değil oradaki öğrende. Biz necede bizde ihtimali yok. Bir de bir şey var. Biz düşünce perde azaltı bir şey değil. Ben demirem çerçeve. Zaten bizde realıkta çerçeve ham üçündür. Ama normal düşünce perde idealdır. Çerçeve sadece özün üçündür. Mesela benim bugün telefonu bura koymak benim çerçeveme göre olmaz ama sana göre olur. Yani düşünce tercih olarak sen ne düşünüyorsun? Yok, sabır karakter abi. Meyhat edin, meyhat edin. Mahmut Cemil'in tercih olmadı, olmaz demek. Aynen lezzetlenmiş son meyhat edin. Sağ olun, şey yaptım. Sizin ağlı türünden mi zaten? Dede, eşit var ki ben fark etmezsin. Değerler de karşı. Bilmiyorum, bilmiyorum, bilmiyorum. Çok doğrudur. Ben de ona geleceğim. Buyurun. Biraz erade kim olsun, bugün Arif Önü'nde, İsmi Aydın'a, Adet Enz'e, bunlar mısın karşısında bir insan madeni yaradılar, bir tane yol çizim var. O madde o yoldan geçmeler. O zaman olduğu gibi sen de mentalitete uygun bir yoldu. Yani tabii medyette kenara çıkmalar. Ben bir şey söyleyeyim. Sen de söyleyeyim, her adamlar gibi bir hükümene karşı olan bu münasebet nedir? Mesela buraya geldiğim müddetinde ben toplum sayıda konularına denk gelen önce tekma sormak istiyorum ki hangi sual verecek? İki üç alaması sen neymişsin? Sen başı bağlıdır. Hem de ben iş yoldaşlarım geçirsem hale geçsin. Halbuki onların dünya görüşmesi var. Bak ben ona düşünürüm ki bu mentalitet değil. İşte kişilerin kadınlar üzerinde kurduğu kadavalardır. Tansı ki onlara terbiye yok, artık kadınlar o tür terbiye olmuşlar artık ki onların erleri değil ki, en önemli biradır. Kadın bunu yiyebilmez. O olmazlarını Gel gel beraber bir umumlaştıracağım. Gel beraber bir umumlaştıracağım. Ömer'in mentalite değildi ki kadava vardı. Değildi ki davranış modeli. Düşünce. Bir nefes dedi ki değerler. Karıştırılır da ya, hala karıştırılır. Ben de becerecek. Ben en iyi yakışıklı bir tane de sual verildi. Bu da bana. Ben hükmedim artık. Ben de sizden öğrenmek istedim. Bizim hükümet yetkilileri, prezidentinden tutulmuş, nazirinden tutulmuş, aşağı deputatlara kalmasın da, tez tez deyirler ki, bizim milli mənəvi dəyərlərə söykənən bir dövlət qurmaq prinsipimiz var və bir çox qanunları, qərarları dəyərləndirəndə milli mənəvi dəyərlər sözü işlənir. Mən dəfələrlə debatlarda bu məsələni qaldırmışam və heç birindən, deputatından da düzdür prezidentlər biz çatmıyor. Amma deputatların əksəriyyətindən hansılarından kimdir, yəni nazir mavinləri səviyyəsindən hətta bu sualın cavabını sual vermişəm bu ara. Mən maraqlı düşərsəm, biraz alacağım özlənmiş kimi, milli mənəvi dəyər nədir? Hökumət bütün yoxsa... Yox, ümumiyyətlə, o cümləni işlədirlər ki, məsələn, demokratiyadan söhbət gedəndə, azadlıqlardan söhbət gedəndə və ya hətta hansı bir qanunların qəbul olunmasından söhbət gedəndə, deyir ki, bu bizim milli mənəvi dəyərlərə söykənən bir qərarlar toplusu olmalıdır və bir şey də əlavə edeyim, argumentlərini deyim, eşitdiyim. Bu günə qədər eşitdiyim argumentlər. 7-8 argument eşitdiyim. Çox qəribə qaldım. Birincisi deyir ki, bizdə qonağa hörmət var. Böyüyə hörmət yox, böyüyə hörmət var. Azərbaycanda böyüyə hörmət, çox gözəl. Hörmət böyüdür, dəftə kiçik hörmət mənə deyil, böyüyə hörmət. Böyüyə hörmət var, nə demək ümumiyyətlə, nə edirlər? Məsələn, Fransada böyüyü kabab edib yiyirlər, hörmət eləmirlər. Başına da aldırlar, üstələ gedəndə 70 yaşında. Yox, biz gələndə ayağa qalxırıq, əl çalırıq, gedəndə dururuq. Hər yerdə var. Ayaqlarını yox. O bu bir argumentlerden biri böyle. Sonra sonra ne dediler? Çok maraklı bir cümle var ya bu dediklerinde. Yok yok anlamadım. Böyle hörme, adamlara hörme, böyle hörme. Olan perverdi, yüreği açıklık. Sonra atamın ananın her şey kaygısına kalmak, aile canlılığı. Ailesine hörme. Çok canlılığı. Bunun varsa Azerbaycan'ın yani. Bu yani sizin her biri bizi salamlayıram. Başka düşürən əsas konudur. Əsasən də nahardan sonra bir qədər insanların bu təlimə həvəsləri azalır. Bu da başa düşürəndir. Amma eyni yoxdur, çalışardı ki, siz təzdən o enerjini özünüzdə toplaya bilərsiniz. Yəni, günəyə dedi, mən Azərbaycan media mərkəzində çalışmışam. 3 il. Bu, Danimarkanın International Media Support, Media Beynəlxalq Dəstək Təşkilatının Azərbaycandakı
nümayəndəliyindir. Çox təəssüflər olsun ki, indi keçmiş zamanda danışıram o təşkilat haqqında, çünki təşkilat fəaliyyətini dayandırır. Mənim orada vəzifəm, rəsmi vəzifəm layihələr üzrə koordinator olsa da, PR işini mən aparırdım. Əsasən, PR bir neçə növə bölünür. Əsasən, mediada PR üzrə mən ixtisaslaşmışam. Fikir verirsəm, buna da sadəcə PR yazmışam. Və qadınlar sözümü ona əlavə etmişəm. Niyə? Çünki PR elə bir sistem, elə bir strukturdur ki, ondan kişilər də istifadə edə bilər, qadınlar da istifadə edə bilər. Yəni, mənim bugünkü hazırladığım təqdimat bütün qruplar üçün aiddir. Yəni, biri qadın necə eləməlidir, kişi necə eləməlidir, belə bir anlayış yoxdur. Və iki sesiya olacaq, digər təlimlərdən fərqli olaraq, məndə iki sesiya olacaq. Çox bir-birinə fərqli sesiyalardır, birinin digərində heç bir dəxli yoxdur. Və ona görə də çalışıram ki, əsas informasiyaları verilmişsə, təbii ki, sizin iştirakınızla. Amma mən nə xarş edirəm sizdən? Kompüterlər hamısı bağlanılsın. Çünki biz kompüterlər istifadə edəməyəcəyik. Mobil telefonlarında səs azaldılsın. Ən azından hamı bilir ki, evdə biri dərkə sarılsın. Yəni, başlayaq ənənəvi suallardan. PR nədir? Kim deyər? Kim necə düşünürsünüz? Mən istəyirəm, mən bayaq fikir verdim. Çox az adam burada aksiyyidir. Mən istəyirəm, aktiv olmayanlar bu fikirlərini söyləsinlər. Burada heç kim düşünməsin ki, biz onları nəsə öyrətməyə gəlmişik. Sadəcə fikirlərimiz məmələtdir. Buyurun. İctimaiyyətlə əlaqədir. Yox, o tərcüməsini soruşmuram, maliyyətlə soruşmuram. Yəni, hər hansı bir şirkətin PR-ı vardır. Deməli, o ictimaiyyətlə, yəni PR-da işləyən insanlar ictimaiyyətin fikrini öyrənir və həmin o firmanın onunla əlaqələndirir. Yaxşı. PR hər hansı bir şəxsin, təşkilatın və ya hər hansı bir qurumun əhali arasında onun haqqında imiş formalaşdırılması və məlumatların, informasiyaların tez-tez verilməsidir. Mən bilirəm. Siz məlumatlandırma təqdim etmə gəlmə. Başqa fikir olan var? Qısası reklam. Yox. Heç biri deyil. Heç biri. Düzdür, müəyyən təqdim etmə filan aid edir, amma digər hissələri sadalarız, heç biri deyil. Reklam ümumiyyətlidir. Deyəsin, mən sizə göstərəm. PR kampaniya və auditoriya arasında düzgün kommunikativ münasibətdir. Yəni, bir neçə tərif vermək olanına, amma mən çalışdım ki, sizin haqqınızda mən Orxan sağ olsun, məlumat göndərdim, mən baxdım sizin işə edərinizə filan. Çalışdım ki, onu uyğun düzəldim. İnformasiya ilə təmin etmək, maarifləndirmək və imam yaratmaq. Daha sonra kampaniyanın biznes məqsədinə çatmaq üçün menecerin kommunikativ funksiyası. Yəni bu, konkret olaraq PR-ın qarşısında duran məqsədləri göstərir. Və cəmiyyətdə də başqa fikirlər var da, qara PR deyən bir şey var da, yəni borxulu bir şey. Eşkisində yəni, ikinci hissədə bizdə nəyə oxşuyur? Kimsə reklamdır burada, baxın. PR haqqında mislər. Məsələn, qara PR, siyasətdə qara PR necə apardırsa, bu iqtisadiyyatı da bu təsir göstərir, xeyir. Bunlar biri digərindən kəskin şəkildə fərqlənən amillərdir. PR reallığa uyğun olmayan imici yaradılmasıdır. Yəni, pis məhsulu yaxşı kimi göstərməkdir. Xeyir, bu da belə deyil. PR olanı göstərmək. Real nədirsə, biz pis bir şeyə, reklamı nədir? Reklamı deyir, yaxşıdır, çox gözəl, əladır. Amma bunu deyə bilməli, çünki bazarda biz tək deyilik. Və bir şey unutmuyor ki, siz o bazarda tək deyilsiniz. Və sizin istehsal etdiyiniz məhsulu, və yaxud məhsulu istehsal etmiş, hansı bir qeyri hökumət təşkilatsız, onun ana olduğu, belə deyək, onun oxşarı fəaliyyət göstərir. İstər regionda olsun, istər paytaxtda olsun və sizin rəqibləriniz, sizin yalanınızı tez bir zamanda özə çıxara bilərdir. PR kütləvi informasiya vasitələri üçün pulsuz reklamdır. Xeyr, reklam satış üçündür. PR isə satışın reallaşması üçün imic formalaşdıran texnologiyadır. Məhsulu PR edilmişsən. Amma yenə də reallığa əsaslanan, yəni özümüzdən yox, heç bir şeyimiz burada uydurmur.
Olan, misallar mı danışacağım? Mən sadəcə olaraq konkret indi növbəti hissələrdir insanlar. Ümumiyyətlə, PR nəyə lazım? Yəni, ehtiyaclar, pul, kredit. Kredit də kimə verilir? Etibar etdiyiniz şəxsə. Siz, əgər yaxşı təşkilat deyilsinizsə, sizə kim gətirir pul verəcək? Çünki PR təklif media deyil. PR-ı hətta işləyirlər investorlarla. Yəni, əvvəlki müftlərdə biz gördük ki, PR deyəndə bizdə hamısının beyni nə gəlir? Jurnalistika. Eyni şeydir, ictimai əlaqələr şöhrəsi. Xeyr. PR eyni zamanda işləyir investorlarla, səhmdarlarla, biznesmenlərlə, kimlər ki, konkret olaraq o sahəyə pul yatırır. Əsas şərt, müsbətliyimiz işgüzar dairələrdə nüfuz. Sonraki rəq diqqət mənim. Məsələn, bu sualın cavabını istəyirəm özür dilərsiniz. Tanınmamış təşkilatın maliyyə dəstəyi almaq məqsədi ilə təqdim etdiyi biznes plan axırı necə olur? Kim deyər? Tanınmamış bir təşkilatdır, amma çox gözəldir. Amma tanınmıyor. Onun hazırladığı biznes planın və layihənin sonu necə olur? Kim deyər? Deyil, deyil, var ya. Yox, yox, tanınmamış bir şirkətdir. Hər bir şey yaxşıdır. Şəffaf işləyir, maliyyə hesabatları şəffafdır. Amma onu belə deyək ki, biləcəkdən o tərəfdə heç kim tanımır. Etibar etməyəcəklər. Hə, yaxşı, sonra. Özəlik görəcəkdir, o şəkildə göründüyü kimi, kiləşəcək göründüyü kimi. Yox, bu sual deyir, bu sual şəhərəsi ilə belə biraz kreativ qoymuşam. Bu sualı ilə belə qoymadım. Sonra? Yəni, başıma gələn bir production dəstəyidim, çox dəyərli bir layihə eləmişdik. Üzümüzə, bütün sponsorlar üzümüzə gördülər, hər hər yaxşı dedilər. Təzimizdən gəlir, dedilər ki, biz sizlə işləyə bilmək. Axırı bağlı olmuş, zibil yeşil. Götürüb atırlar onu zibil yeşil. Onlar da tanınmış. Əvvəli biz dedik axı, investor kimə pul verir? Nüfuzu olan təşkilatlar, nüfuzu olan şirkətlər. Niyə göndər akademiyasını gəlmişsiniz? Nə üçün gəlmişsiniz? Niyə bu qədər treyninglər keçirilirdi, gedərdinizsə, niyə getməlisiniz? Amma gəlmişsiniz. İşiniz atmışsınız, gücünüz atmışsınız, gəlmişsiniz. Deməli, nəsə etibar var ki, gəlmişsiniz. PR fəaliyyətinin əsas strukturu. Yəni, bu çox yayılmış strukturdur. Bunu mən icad eləməmişəm. Bu, Amerikada bunun əsası qoyulub. RACE. Research, Action, Communication, Evaluation. Qarşıda tərcümələrdir. Araşdırma, hərəkət, ünsiyyət, qiymətləndirmə. Bu, həm də PR strategiyasının yazılması zamanı bilinməsi zəruri olan amillərdir. Research, araşdırma. Nəyə araşdırdı? Vəziyyətin analizi, vəzifələrin formalaşdırılması, hədəf auditoriyasının müəyyənləşdirilməsi. Siz bir iş görmək istəyirsiniz. İşi nədənsə başlamaq lazımdır. Birbaşa işdən başlamayacaqsınız ki, ehtiyacları müəyyənləşdirmək lazımdır. Hədəf qrupu müəyyənləşdirmək lazımdır. Düzdür, bunları PR menecer eləndir. Bunu edir marketinqdir. Gələcək məsələdə. Sadəcə PR onları götürür, o məlumatları işləyir. Vəziyyəti öyrənəndən sonra, ehtiyacları müəyyənləşdirəndən sonra bizə nə lazımdır? Mən misal deyirsiniz də, evdə deyirsiniz ki, mən gedirəm özümə köynəyəm. Düzdür, fokusumuz artıq budur. Bir də var, çıxırsan ki, baxın da, nə bilir, nə sağlamadır. Onda artıq gedirsiniz, çaş-baş qalırsınız. Amma biri var ki, sən artıq özün nə istədiyini bilirsən. Çox nadir hallarda olur ki, görürsən, başqa bir şey alırsan. Amma sənin ehtiyacın konkret bir paltardır. Plan, planlaşdırma. Yəni, hər bir işdə planlaşdırma olmalıdır. Yəni, bunda da həmçindir. Və nəzərə alın ki, PR, mən kütürə sözündən xoşum gəlmir. Ona... Mən toplu deyirəm daha çox, amma belə reallığı nəzərdə alaraq ki, kütləri informasiya vasitələri deyirəm, kütlə deyirəm. Amma ümumiyyətlə, mən xoşlanmıram sözü. Sözün kökü yaxşı səslənir. Və siz özünüz ümumiyyətlə nə istədiyinizi bilməlisiniz. Biz, mən Bakı Dövlət Universitetinin jurnalistika fakültəsini seçmişəm. Daha sonra Tbilisi-də Qafqaz jurnalistika və media idarəçiliyi məktəbini seçmişəm. Masterimi orada almışam. Biz tapşırıq edəcəyik. Bakı Dövlət Universitetində gəlib deyirdi ki, müəllimə biz filan mövzuda məqalə yazmaz. Deyirdi, get yaz. Amma burada ikinci aldığım təhsildə deyirdi, nə yazmaq istəyirsən? Onu mənə
yad ideya halında gətir. Nə üçün bu mövzunu yazırsan, bu mövzu nə dərəcədə aktualdır, sən hansı problemi qaldıracaqsan və sənin ekspertlərin kim olacaq və müraciət etdiyin sahələr kimlər olacaq. Artıq sənin əlində plan olur, iş planı və o plana uyğun sən hərəkət edirlər. Və ya başqa bir insan, televiziya verilişi çəkirdik, biz bir gün öncədən plan tuturduk ki, mən plan kadrları çəkəcəm. Gedirdik, həmin yerə baxırdı, səhərin gün bu kadrları çəkib gəlirdi. Vaxtı durduq, pulu durduq, böyle daha Amerikalılarda biraz var, o kasetin istifadə olunma lenti var, ona da qanayət edirlər artıq, orada da qanayət, onu durdurduq. Amma biri var ki, plansız şəkildə biz gedirik nəsə çəkməyə və ya o günlərdən də nəsə bir şey almağa. Çaşmaş qalacaq da, vaxtımız da gedəcək, pulumuz da gedəcək, özümüz də yorulacaq və s. İkinci mənələ, hərəkət, artıq araşdırdı, hər bir şey əlimizdədir, hamısı əlimizdədir, biz bilirik artıq nə istəyirik, artıq mən nə istədiyimi bilirəm. Sonra başlayırıq onları konsepsiya hazırlamağa, işte, nələr eləyəcəyik, biz onları köçürdürük artıq, kağıt formu. Bunu köçürdük və bunu eləyəcəyik, aldığımız araşdırma nəticəsi budur, bunun əsasında bu işi görəcəyik və s. Sonra kütləvi formatla vasitələrlə iş prinsipi müəyyənləşir. Çünki mövzu artıq sizin gördüyünüz iş ölü bir PR olmalıdır və siz mediyadan bir belə deyə, vasitə kimi istifadə edəcəksiniz. Öz işinizi tanıtmağa göstərmək, çünki sizin hədəfiniz investorları cəlb edəcəkdir. Və yaxud deyək, tanımamış, çox gözəl işləyirsə, amma siz heç kimi tanımamış. Sizin uğurlarınız haqqında heç kimi xəbəri yoxdur. Kim sizlə işləyir? Ünsiyyət. Artıq strategiyada hazırlanıb, yazmışsınız, kütləvi informasiya vasitələrindən də iş görmüşsünüz. Hər şey gözəl, super, yüksək səviyyədə. Ünsiyyət. İşimiz necə gedir? Monitoring aparmaq. Monitoring aparmağında ən qədər üsulu var. Fox qruplarında aparmaq olur, ibarətdir 12-15 nəfər. Survey Monkey üsulu var, nə deməkdir o? E-maillarını göndərirsiniz, cavablandırır sizə göndərir və ya özünüz gedirsiniz face-to-face, üz-üzə müsahibə görüşürsünüz, onların fikirlərini alırsınız. Yəni, nə dərəcədə sizin bu layihədir, sizin bu işiniz uğurludur. Axırda da gəlirsiniz, qiymətləndirirsiniz. Mən realına eksman qoymuşam, işinizi. Məsələn, bizim bu işimiz nəyə gətirdi çıxartdı? Biz hansı nəticələri əldə elədik? Tövsiyələr, tövsiyələr də monitoring zamanı üzrə çıxır ki, məsələn, sizə deyir ki, yaxşıdır, çox gözəlidir, amma belə olsa biraz da yaxşı olar. O fikirləri siz toplayırsınız təbii ki. Və tövsiyələr paketi hazırlayırsınız, çünki siz artıq eyni şeyi 200 dəfə eləyə bilərsiniz. Bilərsiniz, amma daha onu təkmilləşdirmək lazımdır da, düzdür. Məsəl üçün, mən keçin dəfədə akademiyaya bu mövzu ilə gəlmişdim. İndi də götürərdim həmin o prezentasiyanı, gələrdim də, deyərdim ki, uşaqlar yoxdur, dəyişikliklər. Bilməyəcəklər. Amma mən getdim, bunu təzədən də işlərdim üzərində. Bu təqdimat. Yəni, bu keçin dəfəki təqdimatdan kifayət qədər fərqlənir. Adi bir məsələdir. Yəni, sadəcə olaraq onu təkmilləşdirmək, yəni öz işimizi təkmilləşdirmək, artıq auditoriya bunu istəyirsə, daha nələr istəyir onu, onun monitoring nəticəsində üzə çıxır. PR işi ilə məşğul olan nəyə bilməlidir? Əsas rəqiblər kimdir və nəyə bilməlidir? Yenə, siz bazarda tək deyilsiniz. Hansı məhsullar və xidmətlər kampaniyanı inşa etdirir? Əsas müştərilərimiz kimdir? Bunlar hamısı o araşdırma nəticəsində müəyyən olunur. Və bunu da aparır. PR menedjer yox, market menedjer. Biz indi növbəti təqdimatda mən göstərəcəm, PR onlardan necə işləyir? PR marketindən bir qolu. Xeyr, heç bir qolu. Yox, əsas şirkətdir. O səhv şirkətdir, Azərbaycan yazılıdır. Əsas müştərilər və əməkdaşlar kimdir? Satış prosesi necə aparılır? İş prosesində hansı köməkli vasitələrdən istifadə olunur? Kampaniyanın web saytı varmı? Korporativ nəşrlər varmı? Yəni, bütün bu məsələlər, kütləvi informasiya vasitələrində ünsiyyət qaydaları hansılardır, top menedjerlər PR şöbəsində nə istəyir. Yəni, bütün bu halları PR işi ilə məşğul olan şəxs və yaxud şəxsiyyət belə deyir, bilməlidir. Bu kişiyi tanıyırsınız. Əgər eyni vaxtda iki nəfər bir-birlə razı, deməli onlardan biri düşünür. Kim olur bu insan? Amerika prezidenti.
Lyndon Johnson. Ne tür mən bunu çəkdim bura? İndi göstərəcəm. Bundan sonraki, bəlkə bundan sonrakını siz görmüşsünüz, amma məzəli bir şey. Kimsə sizə reklamdır, PR. Diqqətlə bax. Marketing. Deyir, I am a great lover. Yəni, mən səni çox sevirəm. İşi qadınındır. Marketing. Reklam. Neçə dəfə edir? 3 dəfə. Hər dəfə televizorda programınızda düzdür. Gəldik bura. Burada gördük, kişi yoxdur. Bu deyir, inan mənə, o səni çox sevir. Başqası deyil artıq. Axırda bu qadına çatır ki, bu həqiqətən onu sevir. PR çevirildi, oldu brand. Kim verdiniz? Niyə belə oldu, kim deyər? İndi PR nədir, reklam nədir, kim deyər? PR o da PR dedi. Aha, super. İndi onu mənə elvi dedi. Biraz belədir, biraz formalaşdıraq. Promotion da, yəni o düzgün həyət Çox, çox. İçəyəm. İndi növbəti slayda fikir verin. Reklam, sən həmişə digərlərindən daha yaxşı olduğunu deyirsən. PR isə başqalarının sənin yaxşı olduğunu deyirsən. Gördünüz mü? Bir başqa, bir özünün kimi zamanı, sən ekonomik. Bəli, sən özünü elə yaxşı aparırsan ki, elə yaxşı işləyirsən ki, həkimə verirsin və məsləhət alırsın. Həcmi qalınmış, dostluğundan soruşursunuz, qardaq, sənə kimsə məsələr və eyni şey. Bəs televiziya reklamları başqasının birindən danışır axı, öyrə deyəcək. Necə? Televiziya reklamları başqasının birindən danışır, şirkət çıxıb danışmır ki, maraqlıdır. O televiziya deyə bilər onu, problem deyil. Televiziya reklam aparıb, bulunu ödüyü, vaxtını alır deyil. Amma onun məhsulunu sən alanda, televiziyada çox da baxıb almırsan, kim onu istifadə edib, onu axtarırsan. Əsasən, kolay görür, o da Yəni, inandırmaq olur. Yəni, televizyada gördüyünüzü gedib o sahada almışsaq, maraqlanır ki, bundan kimsə istifadə edib ya yox. Necədir? Yaxşıdır, pisdir. Belə alırıq, düzdür. Və ya harasa bir yerə gedəndə soruşuruq. Məsələn, mən bura gələndə, mən bu dostum soruşur ki, mən orada dincəlməyə getmək istəyirəm. Gör, orada maraqlı yerlər var. Nəmədə, gedəcəm, yox, heç nə yoxdur. Çünki soruşdum, axtarım, gördüm, yoxdur. Adi bir məsələdir. Və ya slayda baxın, advertising reklamı. We are a great company, biz yaxşı kampaniyayıq. Amma PR-də nədir? Onlar da yaxşıdır. Başqaları anlayır. PR başqalarının sizin haqqınızda danışmasıdır. Müsbətlə, mənfiqə öyrədə bilmək olar ki, başqalarının dəyərinə layiq olma. Dəyərsizlik də olar PR-də. Karapiyyət də var. Yəni, bir də yəni, bir də onların onunla, elə laf edin, onun cəkdini onu görsən. Münasibətinə var. Durma, baxın. Aha, buna baxın. Yəqin bu nağılı seçmişsindir. Karoka, olur. Krala bir nəfər dərzi paltar tikir. Heç nə tikmir, gətirir, qoyur başına. Vəzirləri də yaltaqlanır ki, necə gözlər yaraşır sizə bu paltar filan. Balaz uşaq çırgir, axı əynində heç nə yoxdur. Deyir ki, bunu sənə düşmənlərin görmür. Belə bir rus nağılı var da. Məsələn, o qayrı təzdə o məsələnin bir qədər detallı formasına. PR sizin çirkli paltarlarınız üçün paltarlayan maşın deyil. Yəni, pisi yaxşıya çevirə bilmək gəlir. Bu pis bizə deməli pisdir. Sonra, sözlər əməllərdən fərqlənməli deyil. Onsuz da tez və ya geç, həqiqət üzə çıxacaq. Rəqiblərimizə heç vaxt unutmayın. Birinci punkt var ilə, PR işinə məşğul olan nəyə? Əsas rəqiblər kimdir və nəyə görə? Əsas bütün rəqiblərinizi bilməzsəniz, tanımazsanız, heç vaxt sizi inkişaf edə bilməzsiniz. Hətta onların strategiyasını da sizə öyrənməlisiniz. Onlar biz işləyir, hansı formada işləyir. Yaxşı PR mütəxəssisi nəyi bacarmalıdır? Kommunikasiya, kommunikasiya kimi də bütün sahələr var, fərqi yoxdur. Çünki bütün peşələr, bütün sənətlər insan amili üzərində qurulubdur, düzdür. Kommunikasiya, qarşı tərəfin fikirlərini dərk etmək, eyni zamanda öz fikirlərini əmin etmək bacarmalıdır.
Der ki benim karşı tarafı bu sona kadar dinlenir. Dünyanın en uğurlu biznesmenlere baksanız görürsünüz ki onlar da uğurlarının esas açarı təsir etmə ve əmin etmə qabiliyyatıdır. Bu Apple şirkətindən baxdıqda Steve Jobs göstərən nədir? Öldü. Öldü də. Kreativlik, yani bu nedir? PR'da standart universal yanaşmalar yoktur. Buna göre de daim ideyalar karşında olur. Mesela siz bir ideyanı götürebilirsiniz. 365 gün o ideyanı işleyebilirsiniz. Bir ideya, ama o ideyanı siz müxtəlif rakuslardan araştırmalısınız, müxtəlif formalardan sonra işlemelisiniz, inkişaf etdirmelisiniz. Yani yalnız bir yolla ben bunu eləyəcəm, belə bir yanaşma yoktur. Çünkü bazar genişdir, yeniden rəqiblər var ve bazarda kifayet kadar başka məhsullar var. GHT olsun, istəyir dövlət sektorunda çalışdırırız, hansı bir. Bəzi GHT'lərlə dövlət sektoru arasında müəyyən rəqabət var. Kim işi yaxşı görürsə, necə ki, özəl klinikalardan dövlət xəstəxanaları arasında hansı yaxşıdır, hansı rəqabətdir. PR menedjer kimi ilk iş İstənilən kampaniyada ilk üç gün çox stresli olur da, uyğunlaşmaq deyilən bir amil var da. Heç kim tanımırsan, hamı sənə bir tər baxır, sən də onlara bir tər baxırsan. Yəni sadəcə olaraq ilk iş günündən bəzi hallarda çox şey asılıdır. Yəni kampaniyada hər kəsə açıq olun. Yəni ilk gündən özünüzü belə bağlı göstərməyin. Düzdür, bu deyib gülmək mümahidir. Sadəcə olaraq ünsiyyətçi. Yəni orada mən kuryuka yazmışam. Təkcə, yəni o sigara çəkməyə çıxanda və ya mahar vasitəsində yox. Ümumiyyətlə, özünüzü kampaniya edin. Biz gündən bizim müştərilər kimi ifadələr işlədərsiniz. İşlədim ki, yəni görsünlər ki, siz artıq özünüzü bu komandanın bir üzvü kimi göstərirsiniz. Yəni siz də bu komandada varsınız, siz də problemləri həll etmək bacarığına sahibsiniz, siz də müəyyən məsələlərdə dəstək ola bilərsiniz. Köhnə iş yerinizə münasibətdə loyallıq nümayiş edir. Yəni bizdə var, çıxıb gedir, başda köhnə müdürünün arxasında danışmaq var. Var da belə şeylər. Demin ki, yox. Var. Yəni bu əslində sizə çox mənfi təsir göstərir. Yəni bu sizin necə münaqişəli konflikt alanı olduğunu bilir. Sadəcə heç də danışmayın. Əgər tərifə layiqsə tərif. Pis idi, filan idi, elə idi. Yəni ilk gündən artıq özünüzü o formada göstərmək. Bak, gəlir indi konkret. PR işinin əsas hissəsi kütləvi informasiya vasitələrinin analizidir. Siz işə başladığınızda sizlərdə nə başlayır? İndi kim hansı sahədə çalışır, yəni o sahədə də PR menecerdir, mütləq gündəlik qəzetləri oxumalıdır. Bilinsin ki, o qəzetdə o sahə haqqında nə yazılır? Orada hansı hallar başlayır? Hansı şirkətlər daha aktivdir? Qəzetlər nədən yazır? Sizin fəaliyyətinizə hansı şurnalistlər çıxar? Siz o jurnalistlərin əlaqə saxlamalısınız, onların telefonlarını götürməlisiniz, onlara mütəmadi informasiyalar verməlisiniz. Bitirməlisiniz artıq. Bu da yenə deyərək sizin özünüzdən asılı olan bir məsələdir. Gündəlik mətbuat mütləq və mütləq gizlənilməlidir. Fərqi yoxdur, siz hansı sahədə çalışırsınız. Ola bilsin ki, tamam başqa bir şirkətdir, amma sizin təşkilatı investisiya qoymaq istəyir. Dividend götürmək istəyir, əlavə gəlir götürmək istəyir. Yəni sizin bütün məlumatlarınız olmalıdır. İnformasiya şəffaflığı. Yəni bu artıq həm jurnalistlər üçün lazımdır. Siz artıq jurnalistlərlə alabilirsiniz. Həm də investorlar üçün. İllik rübrik maliyyə nəticələri. Yəni bunu bütün jurnalistlər istəyir. Həmişə çox standart sual. Büdcəniz nə qədərdir? Plan vəsaiti hardan əldə edirsiniz? Kimdir sizin donorunuz? Fikirləyirsiniz. Bu suallar var. Ola bilsin ki, sizin sualı var bu barədə. Məsələn, hiss olunur ki, PR menecerlə bağlı, ictimai əlaqələrlə bağlı hələ də suallar var. Amma müraciət etdik, yəni o suallarınızı da verirlərsiniz o mövzudan sonra. Biz çalışacağıq, altının yazısına yekunlaşdıraq, altının yazısına. Amma ki, altının yazısından sonra afiyetim bizim təhsilləndirmə vərəqimiz olacaqdır. Və ümumiyyətlə, Gender Akademiyasının, Gender Akademiyasının yekunlaşdıracaq təşkilatçılar da öz sözlərini deyəcəklər və sizdən də hər birinizdən biz feedback Azərbaycan ilə necə olacaqdır.
Əlavə yaxşı tərcümə edib, gəl bunu fikirlər deyə, fikirlərimizi alınacaq, fikirlər və biz yetinəşi verəcəyik tərcümə. Amma hal-hazırda çox maraqlı bir hissə var. Bəli, sertifikatlar bu gün veriləcəkdir, bəli, sertifikatlar veriləcəkdirsə, yəni Seymur sesəsinin rəqmi biz getməyəcəkdir, həm qiymətləndirmələ eləməliyik, həm də sertifikatları. Belə eləyək də, kimin bundan əvvəlki sesiyayla bağlı sualı varsa versin. Yəni, yekunlaşdıraq, mən keçim təzəyə. Kimə nə aydın olmadı? Buyurun, buyurun, buyurun. Çünki heç necə özür istəyirəm, günəyə bilirsin, o da bilsin, o yüzü köyünə... Olsun, istəyirəm ki, bunu başlamayın, bir 5-10 dəqiqə belə qarışmasın da bir-birini ona görə. Yəni, necə istəyirsiniz, eləyəm? Siz bir-birini istəyirəm. Buyurun, tamam, buyurun. Bir təşkilat strategiya hazırlayıb, məsələn, donora təqdim edirlər. Əgər bunu, məsələn, orada konkret bir strategiyamızı da hər donora təqdim edəcəklər. Hər donorun deyilir ki, hədəfinə uğurur, ya onun məqsədinə bu strategiya hazırlayıb. Bir donora insan uyğulara daha üstünlük verir, onda ona uyğun tarzlanır. Sonra konkret nə baxır? Biri var, layihə yazılır, məsələyində. Elan olunur, tam ki, insan uyğuları üzrə nə bilir ki, nəsə bir məsələ, sırf o üzrə yazırsınız. Sadəcə yanı ona uyğundurur. Və yaxud da siz heç bir layihə yoxdur, sadəcə olaraq hansısa bir işlə bağlı iş görmək istəyirsiniz, yenə həmin sahəni araşdırın. Çünki siz yanına getdiyiniz donor konkret olaraq hansısa bir sahə üzrə tanınmış təşkilatın ümumi strategiyası yox, o sahə üzrə siz layihəni yazırsınız. Amma sizin təşkilatın ümumi strategiyası o bütün təşkilatdan çıxıyırsınız. Bir təşkilatınız bir işlə məşğul olursunuz. Bugün bu sabah o sizin yaranma tarixiniz birdir, sizin rəhbəriniz birdir, sizin xidmətiniz birdir. Yəni bu təbii ki, bütün hamısı üçün eynidir. O ki, qaldı layihə, o artıq mövzuya uyğun layihə yazılır. Tamam başqa, bu layihənin yazılması tamam. Layihə, eski sizə deyil, əgər səhv ayrılsa, o layihə strategiyası təşkilatın. Təşkilatın özü haqqında, təşkilatın nizamlanması olmalı, öz strategiyası olmalıdır. Ona ingilislər də yaxşı deyirlər. Mission, vision and strategy. Sizin misiyanız, vizyon, görmə, strategiyanız. Bu üçü də olmalıdır. Sonra sizin sualınız. Konferansın sonra siz etiklerle bağlılığı ne olacak? Yani piyada cephet sağlayabilir miyiz? İstifade edemiyor var mı ondan piyada çıkmıyor? Biraz. Yani nakde bakımıyla yani başkalarına, başkalara hakkın. Ya PR vasitədir, PR bizdədir, ötən bir vasitədir. O PR elementlərdən istifadə edib, hər bir sahə üzrə son istifadə edə bilərsiniz. Yəni, PR-ın da məqsəd budur ki, sözlü bir şəxsin, kəndini cəlb edir. Bəli, mütləq. Kooperatif sosial məsuliyyəti də eyni şeydir, də demin olar. Bəli. Yəni, bağlılıq var, yoxdur. Var ki, buyurun, deyək. Deməli, hər bir şirkətin kooperatif sosial məsuliyyəti onun bir mahiyyəsi sayılır. İndi bizim mahiyyətlər bunu keçmişik. Və o mahiyyət, deyilə, PR şirkətin digər mahiyyələr necə məlumat verirsin, PR-ın aparırsa, o mahiyyənin də PR-ı şirkət ilə aparırsa. Şirkət ilə aparırsa. Amma ən azından PR bir şey unutmayın ki, PR müstəqil sahədir. Bizdə, necədir, bizdə çox bir marketing departamentin içində, bu səhvdir. Onlar bir-biriyilə əlaqəlidir. Çünki araşdırma var, hansı məhsullar satılır, sizin yaş qrupları alanlar kimdə. Siz o məlumatları marketing departamentindən götürürsünüz və ona uyğun strategiyanı qurursunuz. Çünki sizin gedib bu araşdırmanı aparmaq üçün imkanınız yoxdur. Onun marketing bazarı öyrənilməsi, bazarı öyrənən qurum ayrıdır, bazarın öyrənilməsi texnikası ayrıdır. O PR sadəcə olaraq o izlidir yaxşı, var ki, xarici imicin formalaşdırılmasında siz işləyirsiniz kimlə? Satış şöbəsi ilə, siz işləyirsiniz müştərilərlə kim işdir o şöbə ilə, katibliklə. O informasiyaları, məlumatları siz onlardan götürürsünüz. Onların da borcudur ki, siz onlardan təmin edəsiniz. Amma yenə də bizdə müəyyən şirkətlər var ki, PR marketing şöbəsindən tabi bunun kimi deyilir. Xeyr, əslində belə deyil, o müstəqil tam müstəqil bir sahə olmalıdır. Kimin sualı var? PR olmaq üçün reklam lazımdır, yoxsa? Necə? PR olmaq üçün reklam lazımdır. Əlbəttə lazımdır, reklam lazımdır. Reklam, biz sizə PR imicin, PR belə deyil, vasitədir, reklam imicin formalaşdırılmasıdır. Və
Reklam əgər siz yenə deyir, bu deyir, tanınmamış təşkilat tanınmır. PR hansı yolla olur? Reklam yoluyla olur da. Amma müqayisədə eləsək, götürsək, reklam PR-dan üstündür. Çünki reklam başqasının statınızda müsbəti və yaxud mənfiqi söyləməsidir. Reklam başqasının? PR, PR. Reklam sənsə ki, mən yaxşıyam, məndən yaxşı yoxdur mənim şirkəsində, özüm özüm. Vasitə PR-də reklamda? Reklam, reklam. Sonra, kimin sualı var? Yani əslində el olmalı deyil. Əslində o da müxtəlif insanlar olmalıdır sahəyində. Çünki bir insan müxtəlif yönündə işlərlə məşğul olursa, onun faydalı iş əmsalı da aşağı düşür. Çünki o sırf olaraq konkret bu işi ilə məşğul ola bilmir. Necə ola bilər ki, bu insan həm marketing menecerlərin də bir artıq olacaq. Bu mümkün deyil. Yəni bu... Yox, o layihə menceri başqadır. Layihələri, PR menceri bir olmağı kifayətdir. Çünki PR hazır qalmaqları götürür. O ki, qaldın layihə menecerlər, məsəl üçün, kampaniyalar var ki, günlər onu daha yaxşıdırlar, o uzun müsəddi işləyir. Layihə menecerləri bir işləm olur. Məsələn, günlər özünün öz layihəsi olub, onun idarəsi olubdur bir təşkilatın içində. Başqa bir adam, başqa bir dənəni. Amma PR bir dənə olmağı kifayətdir. Çünki PR hazır informasiyaları onlardan götürməlidir. Buyurun, siz. Bayaq, mən yerdən komment edəndə ki, PR marketingin əslində bir hissəsidir. Bu şirkətlərdə marketolog sırf araşdırır və bazara ilə onun necə daha çox satmaq lazımdır, mən məşğuldur. PR isə onun bir qoldu, PR marketingin, marketologun bir turudur da, vasitəsidir. Artıq da əvvəldə razılaşmadınız. İndi də razılaşmadınız. Niyə? Bu, Gülarənin dediyi məsələ necədir? Təşkilat da menecmen barəsində bir məsələ deyilsə, əslində, hər zaman təşkilat daxilində sinsizdə ola bilər ki, problemlər yaralsın ki, PR menecədəki universal insan ola bilmərədir. Hamısını edə bilmərədir. Məlumatları tutaq ki, sizə sual verirlər ki, sizin Qazaxda layihədə bəhələnənlərin sayı nə qədər? Onu PR bilməyə bilər. Çünki bu, layihə menecerin işidir, koordinasiyon işidir. Bilsin ki, Qazaxda tutaq ki, sizin ailələrə yardım mərkəzindən neçə insan bəhələnir. Amma PR menecer ümumi təşkilatın, missiyasını, həmin o layihə haqqında məlumatı tutaq ki, o bilməlidir ki, ailələrə dəstək mərkəzi nə işlə məşğuldur. Amma konkret burada rəqəmlər, digər məqamları isə menecer edir. Amma Gülarənin dediyi məsələ nəyə görə mən istəyirəm bir aydınlıq gətirəyim. Məsələ ondadır ki, əvvəllər PR və FR marketing departamentləri ayrı idi əvvəllər. İndi məsələ, mənim təşkilatım istəyir, böyük bir təşkilat var və ümumiyyətlə beynəlxalq təşkilat var. Bu departamenti birləşdirirlər. PR sırf xidmət edir, marketingə gəlin gətirmə sahəsini istifadə olunan bir alət kimi. Eyni zamanda da, eyni həm də təşkilat haqqında məlumatın, ictimaiyyətin çatdırılması, ümumiyyətlə layihələrin PR-ının aparılması, görüşlərinin təşkili və s. bu kimi mövqeydə. Məsələn, mən sizə bir misal gətirirəm də ki, aydın olsun. Tutaq ki, xidmət göstərən bir təşkilatdır. Zorakılıq qurbanı, qadın, insan alverinə qarşı mübarizə aparan bir təşkilatdır və xidmət göstərir. Və ki, qadın krizis mərkəzi var. Əgər o qadın krizis mərkəzində hər hansı bir problem çıxır da bir qadın. Tutaq ki, qadın qaçıb krizis mərkəzindən gelirdi və yaxud da ki, hansısa bir insident olubdur. Bu barədə məlumatı çatdırmaq, cəmiyyəti necə çatdırmaq, hansı formada eləmək mütləq qərarlar müzakirə olunmalıdır. Amma birbaşa o məlumatı çatdıran insan həmin krizis mərkəzinə rəhbərlik edir, menecmentində, idarəçiliyində olan insan olmalıdır. Çünki o prosesləri daha yaxşıdır, düzdür. Yəni, PR o məsuliyyəti öz üzərinə götürüb, İctimaiyyət qarşına çıxanda ondan haqlı olaraq sual yarana bilər ki, bu layihəni mən idarə eləmirəm. Burada yaranan problemlər var və bu layihəni mən idarə eləmirəm. Bu baxımdan bu bölgü aydın şəkildə bilinməlidir ki, mütləq sürətdə işin icraçılarıdır. Amma Gülarənin dediyi neysə tamamilə daha fazla bir tendensiya gedir ki, marketing departamentləri içərisindədir ya, EFAR, fundraising departamentləri içindədir. Məsələn, mən çalışdığım yerdə, mən EFAR və marketing üzrə məsləhətçiyəm, ictimai əlaqələr üzrə məsləhətçiyəm. Eyni zamanda mənim alətimdən biri PR-dır. Həm də tabiçilik var. Yəni, PR mənim
bir istifade ettiğimiz tool'dur, aletdir. Yani PR'cı marketi olarak satayım. Ben dedim, bəli, sən təşkilatındakı gəlir artırmaq üçün, maliyyəni artırmaq üçün o PR'dan bir istifadə edirsin. İnci, axı biz niyə PR edirik? De, bəyət dedilər ki, Seymur açıqardı ki, biz ona görə PR edirik ki, gəlir ki, istifadə, PR'da niyə istifadə edirik? Özünüz üçün istifadə, özünüzün reklamı üçün istifadə edirsin. Demək ki, bu şirkət baxımından, böyük şirkətlər baxımından gəlir gətirən bir alətdir sizin üçün. Sizin üçün icmada yaranan təsəvvürü, ictimai yaranan təsəvvürü formalaşırı bir alət kimi. O baxımdan bir alət kılır. Çünki tendensiya bu sahədə gelir ki, marketin içindədir bir alət kimi çox var. Amma sizin de el olmalı deyil. Əslində necədir mə? Əslində el olmalı deyil. Əslində onda hər ikisi olmalı müxtəlif sahələr. Müxtəlif çünki hər ikisini... Müxtəlif. Çünki birin hər ikisini... Düzdür, ikisi eyni kampanya üçün çalışır. Məqsəd kampaniyanı inkişaf etdirmək bilgiyadır. Amma bunların funksiyaları məqsədir. Necə ki, belə deyək də, bir xəstəxanada bütün həkimdən hansı cərrah deyil ki, bunların arasında başqaları da var. Amma hansı eyni məqsəbə qulluğu edir, həkim, həkimdirlər. Ona görə də onlarda da vəzifə bölgüsü fərqlidir. Qarşılarda duran vəzifələr, onların məsuliyyətləri fərqlidir. Mən belə düşünürəm, yəni mən ola bilsin həm də bu bir zikir. Yəni, beynəlxalq praktikada belədir. Tak. Deməli, yenə biz gəldirik. Qayrılıq artıq tam yeni bir qurumluya. Bu da harbasa bir PR-a dəxili var, amma digər tərəfində heç bir dəxili yoxdur. Çünki sosial şəbəkələr yeni media vasitələrdən istifadə etməklə işin, belə deyək də, promotion olması. Və mən konkret, müəyyən əsas, ustara bir sözü var, gəşən xoşum gəlmək və laboratu əsas. Məqamları sizə deyəcəm, müəyyən fərqləri göstərəcəm və bir-iki slayda da deyirəm, xahiş edirəm, onları yazasınız. Deyiklər götürəsiniz. Çünki prezentasiyalar müəlliflərin şəxsi mülkiyyətidir və bunu siz kimsə belirmir. Hələn ki, yazmışsınız, mən deyəndə yazarsınız. İstisna hazır olun. Tak, başlayırım. Yenə deyirəm, mən bir tərəfdən özəşmək adamam ki, mənim mövzum elə bir mövzudur ki, təkcə qadınlar yox, kişilər bunu istifadə edirlər. Ona görə sosial şəbəkə, kompüter tam üçün nəzər tutulur. Burada belə bir gender, bəlkə də internet yeganə məkandır ki, burada gender bərabərliyi qorunur. Hamı ondan istədiyi kimi istifadə edir, orada kimsə kiməsə nəsə qadağan edir. Kimsə yoldaşına qadağan mövzusu var. Mədəni dəyişiklik, gəlmək bu şəkilərim var. İnformasiyanın ötürülməsi, yazılması, əvvəl hansı forma bulur, sonra hansı formaya gətirib çıxarılır. Şifahir. Məli, yazı yox uyudur. Məlumatda şifahir çatdırılırdır. Nə internet var idi, nə çap mediası var idi, nə ənəvi media var idi, heç bir şey yox idi. Qarın sonra yazı inkişaflarıdır. Yazılar yazılırdı və əhalinin gür olan yerlərindən asılırdı. Gür olan yerlərindən asılırdı və cavab gəlib onu oxuyurdu. Bir müddət keçdi, ikinci artıq növbəti bir inkişaf mərhələsi oldu. Televiziya yarandı, elektrotexnika yarandı və indi artıq vəzifələrdə çatır ki, artıq uşaqlar var. Müəyyən məlumatların paylaşmasında, ötürülməsində nə edirlər? İştirak edirlər. Rol oynayırlar və iştirak edirlər. Sosial dəyişiklik. Biz mədəni dəyişikliyin heç mübarətlərdir. Sosial dəyişiklik necə olur? Kənd təsərrüfatı birinci yaranır. Xaricdə də bunu bilirik. Sənaye əsri və sənaye əsri hara gəlir? İnformasiya əsri. Yenə, rayon, şəhər, metropolislər böyüyür. Qohumlar ailə fərdi. Fikir veririz. İlk iki hissədə artıma doğru getdi. Axırda azalmaya doğru getdi. Nə üçün? Super, sonra. Ümumiyyətlə belə bir şey var da, elektrotexnika inkişaf etdikcə, yəni ümumi inkişafa getdikcə, kütlərin gördüyü, yəni kütlər sizin xoşunuz gəlmək. Yox, siz deyək olmaz. Yəni bir neçə şəxsin gördüyü iş, bir nəfər görür. Yəni, bu hərbdə də belə deyilmək. Yəni, istəyir, nə deyilir ona, məsələn, internet olmasa, insan adım bir işi görən insanlar olaraq onu bir nəfər görür. Məsələn, Məsələn, əvvəl reportaj eləmək üçün 3-4 nəfər gedir, sən də bir nəfər qoyur. Məsələn, əvvəl necə edir, əzək məhz edir. İndi belə, Azərbaycan kontekstdə, məsələn, Azərbaycan kontekstdə baxdı, yaxşı, bir çox baxdı, amma
vəziyyətlərə tələb edir ki, biz pis nümunə kimi göstərə bilərik. Çəkişə gedirlər. Bizim televiziyalarda. Gedir operator və kendi durdur. Qayıdır gəlir. Üçüncü adam onu montaj edir. Dördüncü adam oturur ona bir baxır, beşinci adam ekran baxır. Prodüster, redaktor baxır, prodüster ona ekran salır. Bu bir proses getdi və nə qədər biz vaxt itirdik. Düzdür. Nə qədər pul itirdik, hamısını ayrı-ayrı maaş verdik. Amma indi bunu bir nəfər görür. Özü çəkir, özü yüklüyür. Etibar materialı heç kimi redaktor eləmir. Bəyam da digərlərindir. Etibar niyə misal çəkdi? Bunu axır vaxtı çox çəkir, göndərir. Yəni, yəni artıq bir nəfərlə cəmləşir hər bir şey. Təbii ki, sosial şəbəkələrində yaranması, yeni medianda yaranması, yəni yeni media anlayışı yox, bu şəkildir. Bax, vətəndaşı mühəndisi kəsbər, sosial şəbəkələr. Bunların hamısı yeni medialıqdır. Yəni, olan cəmi. Bəli, onların cəmi yeni media, bəzən çox sərt deyirləri, yeni media alətləri. Yeni media aləti deyilən şey yox. Mövcud alətləri var. Sosial media, sosial media. Sosial media aləti. O var, yəni yeni media anlayışı. Yeni media bu qurumun adıdır. Çünki ölkənin adı Azərbaycandır, Oğuz Donur rayonudur, paytaxt Bakı şəhəridir. Bu da onun içində bir şey. Buyurun. Mən bir şeyə əlavə etmək istəyirəm. Yəni biz son 2 ildə müsahibədə kifayət edən praktikada vaxtı mənədə belə bir təcrübə gördük. Bu da nədən ibarət idi? Hansı ki, öz zinciri qəhlədir o prosesində. Xüsusilə orada mən belə bir defalı gördüm. O da nədən ibarətdir? Materialı hazırlayan, yəni sırf kətkişi aparan adam gördüklərinə və o kətkişliklərinə öz baxışından o edir. Yəni onun üçün, ki, hətta o lazımi qarqoşdur. Mahd və s. onun məsələ, o görür. O sahənin fiil, nə qədər filmləsindən asılı olmayan. Prosesin onun öz işləri. Hə, o idi. Amma o üçün prosesin material, o kişi material gəlir, çıxır, praktik studiyaya və orada onun zəmini işləyir. Prosesin mahvar edən adam bu, yəni onun baxdığı heç biri, yəni o hansı ki, məsələn, tox ki, məhz o kəşlik, o hissəsi onun üçün vacib görülür və o doğrudur da onun canıdır. O hesab edir ki, yox, bu yəqin orada qıraq bir səhnət üçün mutlaq şəkil tutulur. Amma əslində, bu üçün çox vacib olur. Mən də onu deyəndə ki, o daha orada vacib üçün, yəni götürür, atır. Və ondan materialın əslində canı itir. Yəni biz o prosesdə bir neçə dəfə görmüşük, yəni belə bir şey. O hətta biz praktikada belə bir şey təsbiq edəmişik ona görə. Bizim də işləyən qruplar mütləq hamısı birdən getməlidir. Hansısa əgər o ixtisaslaşma həqiqətən deyil, bizdə bir neçə yerə qursun, uşaqlar ixtisaslaşma, amma onlar çəkmiş, hamısı bir ixtisaslaşma getməlidir. Və onlar orada dəqiqləşdirirlər, biz də bax belə çəkəsindir. O zaman işləməyə görə o proqramlar, fizika bəzi proqramlar biraz kifayət qədər çəkin onu, yəni əmrək çəkdir yox. Amma yəni biz onu gördük ki, elə materiya olur ki, növrünü olaraq bir görə çərdiklər. Gələn çıxdı onlarla isə titirlər, həndə bu kimi qulan qoyudu aşağıda, yəni belə bir son momentdə gəlin dinə film fərqli bir materiya olur ki. Şimdi, yəni mən o şeylə razıyam ki, həqiqətən sosial medianın bu sahəsində bu çox müsbətdir ki, düz o biraz, bəlkə də bir insan üçün çox ağır olur, amma prosesi öz aparır. Və doğrudan da o material həqiqətən müəllif materialdır. Bu rəqəmlərə fikir verin. 2010-cu ilə rəqəmlərdə razıyam, çünki 2011-də tapa bilmədim. Haradasa orta hesabdan götürək ki, 5-10% artım ola ya olub ya, amma azalma mümkün deyil. Aralda da yalı rəqəmlər. 33% şəxs xəbərləri mobil telefondan çıxır. İndi daha da çox ola bilər. Ən azından onun New York Times böyükdür, nəyəkdir, qəzet. Baxmayaraq ki, çap formatında çıxır. Yəni orada o mənim rəqəmlərim deyil, mənim olacaq. Twitter, Amerikanlarım olacaq. Yəni, ola bilsin ki, çap versiyada da çıxır. New York Times, sosial şəbəkədə də var, reklamı da var. Amma yenə də bu zamanəyə uyğunlaşma deyilən bir prinsip var da. O təbərlərini yayıb, harada? Mobil telefon. Azərbaycanda Xəzər TV əldən hər saatda abunə olursa sənə xəbərlər gəlir. 28% internet istifadəçisi məlumatları onların maraqlı olan mənbələrdən alır. Saytlardan ola bilər alır, hansı saytlara girir, hansı informasiya yetdiklərini.
sayfaya gelirim. Dün Ray Harris diyor, oradan girip götürür. 37 faiz ise Facebook ve Twitter gibi sosyal şebekelerden almak lazım. Kupa haftalarını halden almak lazım. Adem bir detay aldım, ben bunu uzağa geçeyim. Hemen anlamadığında televizyonu, onu Allah bilir. Akşam saatesine gösterdi. O da ele beyle göstermezse de onlar için. Dünyada bu TV anlayışı internet. Yani ona göre de bu sosyal bilersin bu bizim işimize ne ben bir başa. Bir başa da. Yani siz ne istifade edebilirsiniz? Siz şirket olarak, siz perd olarak, siz çalıştığınız GHT olarak, şimdi tüm asıl strukturları. Abone olabilirsiniz, maddi telefondan informasyonları verebilirsiniz. Yani artık siz nece gurursuz işiniz ondan aslında. Mezmun ferdi. Web 1 ve web 2. Web 1 nerede? Her bir şey orada var. Web 1'e bakın. Bakın web 1'e. Bir nefer. Ötürü neyse YouTube'a neyse. Hamsı bakır. Web 2'de ise bir nefer boyu ne kadar insan onu yayılır. Ve çok bakanlar da sahip sokarlar. Yani bugün YouTube, hamı Gmail account'u var, hamı istediğini oraya yükleyebilir. Yani bu web 2 teknolojisidir. Bak bu hissedi. Bende bir prezentasyon var, bu yarın sabahı da göstermişsin. Bakın, crazy bir ağzım bana. Yani mezmun, demek olar ki, tergi yazmasa da mezmun eğilimdi. Məksəb informasiya ötürülməsi. Ama bakın, o informasiya ne dövdürmək. Yani, Quba videosu necə yayıldı? Şey oldu, başka bir kalırlar çıktı filan. Yani bu değil mi? Yani ben hem kompüterden özüm alırım, hem de özüm orada öz məlumatımı yükləyib paylaşıram. Vətəndaş bundan istəyir. Son illərin ən çox belə tartışılan mövzusu. Kimdir vətəndaş bundan istəyir? Əsasən, digər peşə sahiblərinin çalışır. Digər peşə jurnalistləri istəyir. Kim olur olsun, aramızdan biri, internetdə çıxışı olan, rəqəmsal fotoaparat, mobil telefon, əl kamerası vasitəsilə cəmiyyətə məlumat çatdıran, yəni hər bir kəs vətəndaş olmaz. Hər bir kəs. Bloglar, laboratorium, vətəndaş jurnalistikasına verilən adlar xalq jurnalisti, internet jurnalisti, qeyri-peşəkar jurnalisti və müstəqil jurnalist. Yəni bu mənim, son ikisi mənə aid olan, qeyri-peşəkar jurnalist. Və müstəqil, və digər tərəfində müstəqildir. Gəlirik, jurnalist kimdir? Yaxşı, vətəndaş jurnalistin tərifini verdik. Jurnalist kimdir? İctimai maraq kəsb edən informasiyanın toplanması, müxtəlif kütləvi vasitələrlə əhaliyyə çatdırılması kimi missiyanı yerinə yetirən peşə sahəsi. Jurnalist. Bunun konkret olaraq vəzifə borcudur. Və yanındakılar da... Who, what, where, when, why, how? 5 sual var. Kim, nə, harda, necə, niyə və nəyə, nə zaman və necə, haş. Jurnalist mütləq bu suallara cavab vermalıdır, materialdır. Biz daha bizim birinizin aklımıza cavab olur. Dediniz, bizdən danışmaq da mən belə yaptım. Amma vətəndə jurnalistin belə bir borcu yoxdur. Və ondan, məsələn, mən etibar salmanlıqdan tələb edə bilmərəm ki, sən blogunda beynəlxalq jurnalistik standartlarına uyğun gəlsin. Gözə özü bildirilir. Yəni, bu əsas fərqdir. Yəni, jurnalistin, mən qeyri-peşəkar jurnalistika deyəndə vətəndaş, civil journalism, məsələn, bunu nəzərdə tuturam. Yəni, mənim konkret öhdəliyim var cəmiyyət qarşısında, redaktorun qarşısında, rəisim qarşısında. Amma vətəndaş jurnalisti eyni zamanda müstəqil sözü yazmışam. Amma tövsiyə olunur da. Tövsiyələr haqlı deyəcək. Müstəqil jurnalistik anlayışı niyə mən dedim eyni zamanda vətən? O heç kimdən asılı deyil. Sərbəstdir, istədiyini gəlir. Buyurun. Vətəndaş jurnalistikasının bir şey var. Vətəndaş olmaq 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 olmaq. Amma jurnalistin işindən araşdı, nə oldu baş verdi, sahibisində baş verdi, axırı nə oldu, ölən olduğumu, itən olduğumu fikir versin nə qədər uzaqdır məsələn. Jurnalistin rolu. Fikir bildirmək istəyirəm. Hə, buyurun, buyurun. Madəfəndə,
jurnalist ve vatandaş jurnalist değil. Mesela jurnalist dediğiniz kimi gelir, araştırır, bakır falan. Veya da her hansı bir yazılar yazır, müəyyən şartlar. Ama biraz da akır zamanda sizler vatandaş jurnalistleri öz mövqeylerinden çıkıp, mesela onlar çekilir, bakırlar yapsın, bakacak, görecek, bak nerede, özümüz kıymetliyiz. Ama bizim akır zamanda vatandaş jurnalistler öz mövqeylerinden yazılar yazılar, sanki bunlar bir şey bilir, biraz daha iyileştirdiler. Mənim fikrimce, yazılara daha çok üstünlük verirler, yani öz mövqeylerinden. Bir növ insanlara azlar verir yolundan, başka bir kişilerin de karıştırabilir. Biz de yine de bu versiyada da biz onlara deyə bilmərik, sən bunu yazma. Amma tələsməyin, mən o məsələyə gələcəm. Heç tələsməyiniz. Bak, jurnalistin rolu faktları təqdim etmək, olan şey həm də onun borcudur. Bu mənim borcumdur, bir jurnalist kimi faktları təqdim etmək. Necə ki, Gülnur xanım bir Oliver var, onun şikayətləri hər detala görə adama yazılır. O mənim də başıma gəlir. Yəni, bu insan biz sırf o jurnalist yazısı təqdim edir. Ama vatandaş jurnalisti serbest. Vatandaş jurnalistinin uğurları. Esas uğur, müstəqil fikir yürütmesi var. Asılılığı yok. Finansal bir rejim. Vatandaş jurnalisti ənənəvi jurnalist kimi hadiselerin müşahidəçisi deyil. O həm də hadiselerin iştirakçısıdır. Bak, siz dediğiniz məsələdir. İstədiyi məsələyə münasibət onu öz istədiyi rakusdan işıqlandıra bilər. O artıq başqa söhbətin mövzusudur ki, kiminsə fikri yayınacaq, kiminki yayınlayacaq. Onun özü bilər. Bu sırf olaraq onun özünə aid olan nəzərdə yalnız. Demokrasiya tərzi aşmaya gəlmiş var. Tərzi, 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 tərzi. Tərzi aşmaqda qanundan cəzalanır. Tərzi. Ənənəvi kütləvi informasiyalarının nədərindən qaçıb daha çox sensasiyalı materiallar. Yanğın olub, televiziya yoxdur orada, küçədə keçən hər bir adam, abi çöldür, orada çəkir yayır. Televiziya gələnə kimi artıq hansı tutanı getirdir. Yəni, onu... İçən yerdə... Hər, sağlardan biri, sol, bir tam sol mümkündən daş çıxır. Hə, geçmişdir sonra. Hər sol getdi, onu çəkdi, gəlir. Yəni, onu... Televiziya çağırmalılar, eləməlidirlər, ehtiyac olmalı, orada bir çəkmiş qurulması gəlsin, sujet hazırlanır, mantaz olunsun. Və şunun sonra yəni bir şey çəkdi, qoydu YouTube-da, artıq reaksiya oldu. Həm onu çox istesal edir, şirkət əsrindən. Cəmiyyət qarşısında məsuliyyət daşınır. Hər halda müstəqil adamısa daşınır, düzdür. Amma sevilməyin, uğursuzluqlar da var. Vətəndaş jurnalist pul qazanır. İtibar nə qədər qazanmışsan düzündür, blogundan. Nə vaxtdan gedir söhbət? Bugündən gedir, yoxsa vaxt başlayır. Lan başdan. Həm hansı yaxşı yemək üçün? Pul qazanmaq üçün nə qədər müddət keçdi sənə? Ən azı bir il yarı. Ay, sağ ol, nə yazmışam bura? Buna çox o vitamindən içə verir. Qız sonra, gəlirləri, materialları yerləşdirilən portal sahibləri alır. Sizin əvəzinizdə kimsə bağlanmış. Biz ondan qalmalıyım. Kədə alırsın. Kədə alırsın. Və vətəndaş jurnalisti yalnız reyting üçün çalışır. Reytingi yaxşı olsa pul qazanacaq, olmasa qazanmayacaq. Basit gecəcək. Media rəhbərlərinin müasir dövrdə əsas tapşırığı. Mən niyə bunu spesifikləşdirmişəm medianın bağlı? Çünki artıq ənənəvi mediada hara keçir? Sosial şəbəkələrə. Artıq qəzet çap mediası və yaxud televiziyanın ürünü. İndi mobil telefondan da izləmiyorlar hər bir şeyi. Məsələn, media istifadəçiləri dəyişir. Məsələn, mən xəbərləri daha operativlərdə eləmək istəyirəm. Mən martın 1-i Quba hadisələrini axşam saat 8-də gördüm. Halbuki səhər tezdan baş vermişdi. Halbuki səhər tezdan baş vermişdi. O barədə söz edirəm. Quba hadisələrini. Yox, mən onu misal çəkirəm. Yox, yox, həmin o vətəndaş jurnalistəsinə aiddir. Məsələn, həmin o ilk video, Quba'dan gələn ilk video, biz sonra onu araşdırdıq ki, kim yazdı? Üzeyir Mehdizadan falan. Yəni, həmin adam yenə Üzeyir Mahmanı qoymuşdu YouTube pozisiyonu profilində. Yəni, hər şey var, sadəcə bir dənə videosu, mən utandım. Yəni, yenə qoymuşdu, yenə Üzeyir. Yəni, bu, yəni nə deməkdir bu? Onlar xəbərləri geri media platformasına uyğun əldə etmək istəyir. Daha tez əldə etmək istəyirlər. Tez, çevik. Daha, mən tez xəbər dar olmaq istəyirəm ki, tez xəbər tutmaq istəyirəm ki, nə baş verir? O, Cavad xanın dəftərxanasının köçürməsi, heç kim onu göstərəm, YouTube-dan da.
ki belə bir hadisə baş verir. Belə bir hadisə baş verir. Belə bir şey var. Daha sonra bütün ənənəvi media platformaları vətəndaş jurnalistikası strategiyasına malik olmalıdır. Hər birinin sosial şəbəkəsi səhifəsi olmalıdır. Hər birinin internet xidməti yüksək olmalıdır. İnternet televiziyası olmalıdır. Yəni bütün bunlar artıq müasir dövrdə olmalıdır. Yenə də mən Azərbaycan kontekstindən çıxıram, bizdə yoxdur bunlar, amma normal ölkələrdə, normal media menedjerləri bunları edirlər. Bu hesabata, hesablara diqqət, rəqəmlər. Bu rəqəmlərin hamısı 300 artıqdır. Bu olub 900, bu olub 500, o da olub 300. Nə üçün? Bizim təlimdən nə alaqası var? Kim deyək? Bizim təlimdən bunun nə alaqası var? O rəqəmlər indi artırmış. 600 milyon artımın nə əlaqəsi var? Yox, yox, yox. Bu biraz köhnə statistikadır. Mən sadəcə olaraq sizə son hazır buna prezentasiya sala bilməliyəm. Real informasiya deyirəm. Hə. Yəni bu bəxtin məsələn, dağlı media keçib günəşə çıxır. Dayanmadan inkişaf edir. Dayanmadan inkişaf. Bu media təşkilatı deyil. Şəhər məlumatlarını artıq yerləşdirən sosial media və bundan da media buna istifadə edib özünə konsept hazır, təzədən gəlmə xəbərlər verir. O da olurlar. Yaxşı, etibar sənə sadə olaraq yəni o məsələyə verdik. Yəni burada dayanmır yəni bu target group 1 1 ya 3 5 şey bu hər dəqiqə inkişaf edir, hər dəqiqə artır, hər dəqiqə. Yəni bir şey var. Hətta ki ANF ilə yeni o yeni media artıq günə belə bir arkadaş olur. Yəni baxın ya ANF media Yox, bu ANF media təhsil yox. Yox. Məsələn sizin Facebook'da var ayet. Twitter'da var ayet. Twitter'da ayet seçen mi izleyenler? Milyonlar. Nedenler de çoğunluyorlar. İndi 500 milyonlar ayet. Mesela onu unut demek. Şu, yani sizin çalıştırdığı şirket mi diyeyim, kurum mu diyeyim? Yani sadece olarak...